Salam, hörmətli tələbələr, bir daha sizi xoş gördük. Növbəti mühazirə mövzumuza başlayırıq. Mən Hüseynov Şikar, Pedagogika və Psixologiya Kafedrasının dosenti, pedagogika üzrə fəlsəfə doktoru. Biz pedagogikanın ilk mövzusunu keçəndə biz qeyd elədik ki, pedagogika elmi 4 bölmədən ibarətdir. Birinci pedagogikanın ümumi məsələləri, ikinci didaktika bölməsi, üçüncü tərbiyə nəzəriyyəsi, tərbiyəşünaslıq, dördüncü bölmə isə məktəb idarə olunması və məktəbşünaslıq adlanır. Biz birinci bölmə ilə bağlı fikirlərimizi artıq aydın şərh eləmişik və onun haqqında məlumatınız var. Bilirsiniz ki, birinci bölmədə pedagoganın mövzusu, məqsədi, vəzifələri, pedagoganın əsas anlayışları və hər bir anlayışın deməli, mahiyyətini biz açdıq. Eyni zamanda şagirdlərin yaş dövrləri, pedagoji proses, şəxsiyyətin inkişafı və tərbiyəsi və digər məsələlər birinci bölmədə biz geniş şəkildə şərh elədik. Bugün də biz pedagoganın ikinci bir bölməsindən başlayırıq. Bu bölmə adlanır didaktika bölməsidir. Ona görə də mən sizə bugün didaktika haqqında geniş şəkildə məlumat verəcəm. Didaktika nədir, onun mahiyyəti nədir, məqsəd vəzifələri nədən ibarətdir? Bu mühazirədə biz bu məsələlər haqqında geniş şərh eləyəcəyik. Və biz işimizi bu mövzu ilə bağlı aşağıdakı plan əsasında qurmağa çalışacağıq. Birinci didaktika, onun mövzusu və inkişafı. İkinci təlim prosesinin metodoloji əsası, quruluşu və təlimin əsas üsulları. Üçüncü isə təlimin mahiyyəti və vəzifələri. Bilirsiniz ki, deməli, pedagoganın ən mühüm sahələrindən biri, ən mühüm bölmələrindən biri bayaq qeyd elədim. Didaktika bölməsidir. Gəlin görə didaktika nədir? Didaktika Yunan sözdür. Mənası öyrədirəm deməkdir. Bilirsiniz ki, deməli, didaktika bir ilmi kimi 17-ci əsrdə formalaşmışdır və didaktika haqqında müxtəlif fikirlər, müxtəlif alimlərin, pedagogların müxtəlif fikirlərinə rast gəlmək mümkündür. Belə ki, ilk dəfə didaktika terminini 16-cı əsrdə Alman alimi Radke irəli sürmüşdür və Radke didaktika deyəndə ora elmləri, incəsənəti və musiqini daxil edirdi. Sonraki dövrlərdə 17-ci əsrdə Çex pedagogu Kaminski didaktikanın deməli, elmi sistemini yaratdır, onun metodik sistemini yaratdır və o didaktika deyəndə hamıya hər şeyi öyrətmək məharəti, sənəti deməli, başa düşülürdü. Ona görə də deməli, bir çox pedagoglar isə deməli, didaktikanı bəziləri təlim nəzəriyyəsi hesab edirdilər, digər bir alimlər təhsil nəzəriyyəsi hesab edirdilər və digər bir alimlər isə təlim və təhsilin vəhdəti kimi qəbul edirdilər. Əlbəttə, üçüncü variant məqbuldur, deməli, məqbul hesab eləmək olar. Ona görə də, deməli, məsələn, tutaq ki, Almaniyada Wilman, deməli, alim pedagogdur. O, deməli, didaktika deyəndə təhsil nəzəriyyəsini başa düşürdür. Eyni zamanda digər bir alim Paulsen isə, deməli, didaktika deyəndə təlim nəzəriyyəsini başa düşürdü. Amma bütün bunlardan fərqli olaraq, deməli, didaktika terminini ilk dəfə geniş şəkildə şərh edən böyük Çex pedagogu, deməli, Jan Amos Kaminski tərəfindən, deməli, irəli sürmüşdür və bayaq qeyd elədim ki, Kaminski didaktika deyəndə hamıya hər şeyi öyrətmək məharəti mənasında işlənmişdir. Və Kaminski haqqında çox geniş danışmaq olar. Kaminskinin pedagogika gətirdiyi elmi yeniliklər, deməli, çox əhatəlidir, çox genişdir. Siz bunu, mən tövsiyə edirəm ki, Kaminski haqqında, onun həyatı haqqında, onun yaradıcılığı haqqında daha geniş məlumatı, deməli, Azərbaycan Məktəb və Pedagoji Fikir Tarixi, eyni zamanda, deməli, Fərruq Rüstəmovun yazdığı Pedagoji Tarixi kitabından geniş şəkildə Kaminski haqqında məlumat əldə edə bilərsiniz. Onun əsərləri, əsərlərində qoyulan məsələlər, təlim-təhsil məsələləri, didaktikal mahiyyəti və s. o əsərdə çox geniş şəkildə verilib. Amma Kaminski ümumiyyətlə, deməli, pedagogika elmi sahəsində ilk yenilikçi alim idi, ilk novatar alim idi.
o təlim və təhsil məsələlərini çox geniş şəkildə işıqlandıra bilmişdir. Onun xidmətləri nədən ibarət edir? Bir ki, deməli, cümlə şəklində mən onu ifadə edeyim. Birinci Kaminski Pansofya ideyasını ilə sürmüşdür və hamıya hər şeyi öyrətmək deməli, sənəti hesab edirdi didaktikanın. İkinci, deməli, Kaminski təlimin ana dilində aparılması ideyasını irəli sürmüşdür. Kaminski uşaqların yaş dövrlərini müəyyənləşdirmişdir. Keçən dərsdə mən yaş dövrləri haqqında mühazirə deyəndə dedik ki, 6-6 olmaqla 4 dövrə bölmüşdür. Kaminski eyni zamanda təlim prinsiplərini, təlim metodlarını irəli sürmüşdür. Şuurluq, fəallıq prinsipi, əyanlıq prinsipi, bilavəsdə biliklərin möhkəmləndirilməsi prinsipi, bilavəsdə Kaminskinin adı ilə bağlıdır. Sonra Kaminski deməli, dərslərin 45 dəqiqə olması ideyasını irəli sürmüşdür. Eyni zamanda o qeyd edilirdi ki, aşağı sinirlərdə deməli, təbiətə müvafiqlik prinsipi əsasında aşağı sinirlərdə fənlərin sayını 3-4, yuxarı sinirlərdə 5-6 deməli, olduğu ideyasını irəli sürmüşdür. Sonra ailə tərbiyəsi haqqında çox maraqlı fikirlər var. O ana qucağı məktəbə deməli, əsərində bu məsələləri çox geniş şəkildə işıqlandırılmışdır. Yəni görün eyni zamanda onun deməli müharibələrin dayandırılması, bütün cəbhəxanaların ləğv olunması haqqında onun fikirləri daha maraqlıdır. Bu onun özünü yazdığı Dünyanın Dolaşıq Yolları əsərində bu məsələləri çox geniş şəkildə deməli işıqlandırmışdır. Eyni zamanda Kaminski deməli dərslərin bayaq qeyd edilən 45 dəqiqə olmasını sonra tədrisinin sentyabrda başlayıb iyunda qutarması. Bax, bütün bunlar hamısı Kaminskin ideyalardır ki, bugün bizim məktəblərimizdə bu məsələlər özünün geniş şəkildə həllini tapır. Deməli, bəyək qeyd edilir ki, ümumiyyətlə, didaktika pedagoji elminin mühüm bir sahəsini təşkil edir. Yəni, bəşəriyyətin əldə etdiyi bilikləri böyüyən nəslə öyrətmək, onun yollarını bilik və bacarıqlara gələnməsi prosesinin qanunla hüquqlarının aşkara çıxarılması didaktikanın ən mühüm tədqiqat obyektlərindən biridir. Didaktikanın obyekti əlbəttə bayaq qeyd elədiyi təlim və təhsil prosesidir. Onun mövzusu isə deməli, təlim və təhsilin mahiyyətini, məzmununu, məqsədini, vəzifələrini, qanunlarını, qanun əqunluqlarını, təlimi prinsiplərini, metodlarını, təşkili formalarını və onların səmərəli yollarını müəyyənləşdirməkdir. Pedagoqa, deməli, didaktika üç balaca suala cavab verir. Deməli, nəyi öyrətmək, necə öyrətmək və hansı formada öyrətmək? Bu suallara artıq didaktika deməli, cavab verir. Didaktika elmi cavab verir. Onun didaktika elminin deməli, anlayışları var. O anlayışlar çox geniş bir sahəni ait eləyir. Əlbəttə, didaktika ümumiyyətlə pedagoqada ən geniş sahəni təşkil edir. Onun anlayışlarına daxildir təlim, təhsil, tədris etmə, təhsil alma, təlimin metodları, təlimin prinsipləri, təlimin təşkili formaları, müəllim, şagird, sinif və s. və əlaqlı onların sayını çoxaltmaq olar. Yəni, bütün bu məsələlər deməli, didaktika elmi öyrənir. Yəni, didaktika təlimlə, təhsillə bağlı bütün məsələləri bütün şəkildə, kompleks şəkildə, tam şəkildə didaktika elmi öyrənir. Deməli, didaktikanın yaranması haqqında, inkişafı haqqında çox maraqlı fikirlər var. Bayaq qeyd elədim ki, bir elm kimi onun formalaşması deməli, Kaminskinin adı ilə bağlıdır. O özünün ən böyük əsəri olan Böyük Didaktika adlı əsərində didaktikanın bütün məsələlərini, problemlərini geniş şərh etmişdir. Və o əsəri çox çətin bir şəraitdə yazmışdır, latın dilində yazmışdır bu əsəri. Çünki o dövrdə, deməli, bilirsiniz ki, məktəblər monastır və kilsələrə məxsus idi. Orada, deməli, dini fənlər öyrədirdilər. Eyni zamanda bir çox fənlər tədris olunurdu ki, onların əksəriyyəti dini aspektdə tədris olunurdu. Yəni, onun ən böyük xidmətlərindən biri oldu ki, o sinif dərs sistemi bilavəsdə Kaminskinin adı ilə bağlıdır. Və o dövrdə deməli, orta əsr məktəblərində kök salmış doğmaqlıq təlimə qarşı çıxırdı. Deməli, onun fikirləri, ümumiyyətlə, deməli, Kaminskinin təlim nəzəriyyəsi və didaktikanında sonraki inkişafına çox böyük təkan vermişdir. Sonraki dövrlərdə deməli, didaktikanın inkişafı
deməli 18-19 əsrlərdə didaktikanın inkişafı ilə bağlı bir çox alimlərin, pedagogların biz fikirlərinə rast gəlmək olar və onu da qeyd edelim ki, didaktikanın haqqında ilk məlumatlar şifahi xalq yaradıcılığı nümunələrində öz əksini geniş tapır. Yəni Platon, Aristotel, Sokrat, sonraki dövrlərdə deməli Nizami Gəncəvi, Nəsrəddin Tusi, bax burada qeyd elədiniz Pestalozzi, Sedis Servekti, Rusodur. Sonraki dövrlərdə deməli Somdinskidir, Makarenkodur və bunların sayını çoxaltmaq olar. Biz indi növbəti bu slaytlarda bunlar haqqında biz geniş məlumat əldə edəcəyik. Və 18-19-cu əsrlərdə didaktikanın bir elmi kimi inkişafında Pestalozzi'nin, Disterweg'in, Jean-Jacques Rousseau'nun büyük hizmetleri olmuştur. Ve onlar demeli uşağın zihnini kütleştiren feodal təhsil sistemine karşı çıkmıştılar. Onların keskin etirazlarını bildirmişler. Təlimde şagirdlerin fəalılığına, müstəqilliyinə, onlarda müşahidəçilik qabiliyyətlərinə, zihni qabiliyyətlərinin inkişaf etdirilməsinə xüsusi diqqət yetirirdi. O cümlədən Pestalozzi inkişaf etdirici təlim ideyasını irəli sürmüşdür. Müəllim şəxsiyyəti haqqında təlimin əyanlığı, təlimdə əyanlığa üstünlük verilməsi barədə çox böyük, deməli, əhəmiyyətli dərəcədə diqqət yetirmişdir. Eyni zamanda kasıb uşaqların təhsil alması üçün məktəblərin açılması ideyası Pestalozzi'nin pedagoji ideyalarında əsas yerlərdən biri tutur. Sonra Adolf Disterg, o da Disterweg, o da təlimin tərbiyyici və inkişaf etdirici mahiyyətinə çox böyük önəm vermişdir. Uşaqların deməli, düşüncəsini, təfəkkürün inkişaf etdirilməsi onun pedagoji ideyalarında başlıca yerlərdən birini tutur. Jean-Jacques Rousseau haqqında da əvvəlki dərslərdə məlumat vermişdiniz. O uşaqların yaş dövrləri haqqında müəyyən qədər fikirlər irəli sürmüşdür. Sonrakı dövrlərdə bilirsiniz ki, Rusiyada deməli, mütərəqqi pedagoqanın deməli, inkişafında Dabralyubovun, Gersenin, Belinskinin, Çernişevskinin böyük xidmətləri olmuşdur. Onlar deməli, gənc nəsli aciz, körazehin böyükdən çariz məktəblərini kəskin tənqid etmişlər və təhsilin məqsədini insanın həyata hazırlanmasına görürdülər. Görürsünüz, onların fikri bugün də deməli, öz təsirini göstərir. Onların fikrincə təlim məzmunu və metodları deməli, uşaqlarda müstəqil fikir oyatmağa xidmət etməlidir. Onların müstəqil düşüncələrini, ağlını inkişaf etdirilməsinə xidmət etməlidir. Sonra pedagoqanın deməli, bir sayısı olan didaktikanın bir elmi kimi formalaşmasında Rus pedagoqlarının çox böyük deməli, rol olmuşdur. Xüsusilə bu işdə Uşinskinin adını xüsusilə qeyd eləmək olar. Uşinski, mən dərdim ki, deməli, bu da qeyd olunur, Rus pedagoqasının atası sayılırdı. Onun təlim nəzəriyyəsi, ibtidai təlim, ana dilin tədrisi metodikasına bağlı çox qiymətli fikirləri var idi. Hətta onun tərtib etdiyi dərs kitabları Vətən dili uşaq aləmi didaktik metodi fikrindən gözəl nümunəsi kimi uzun müddət məktəblərdə tədris olmuşdur. Sonrakı dövrlərdə didaktikanın deməli inkişafında Tolstoyun özünə məxsus yeri vardır. O bilirsiniz ki, azad tərbiyə nəzəriyyəsinin tərəfdarı idi və təhsilin uşaqların yaradıcı fəallığına və müstəqilliyinin inkişaf etdirilməsi ideyasının tərəfdarı olmuşdur. Sonraki dövrlərdə Rusiyada didaktikanın inkişafında Blonskinin adını qeyd eləmək olar, Somlinskinin adını qeyd eləmək olar. Yəni bunlar deməli təhsilin məzmunu haqqında politeknik təhsil, təlim metodları, təlimdə şagirdlərin fəallığı və müstəqilliyinin inkişafı kimi məsələlərə dair çox qiymətli fikirlər irəli sürülmüşdür. Burada xüsusilə Somlinskinin adını qeyd eləmək olar. Deməli Somlinski hətta onun gözəl bir əsəri var. Ürəyim uşaqlara verirəm. Mən məsləhət görərdim ki, siz o əsəri Azərbaycan dilində onun versiyası da var. Siz onunla tanış olasınız. Sonra da artıq Azərbaycanda didaktik fikrin inkişafı çox diqqət yetirildi. Bu da bunların içərisində yəni Bəhmənyarın adını çəkmək olan Nizami Gəncəvinin, Nəsrəddin Tusinin, Məhəmməd Füzulinin adını çəkmək olar. Deməli onlar ayrı-ayrı əsrlərdə yaşasalar da onlar deməli təlim məsələlərinə, təhsil məsələlərini həmişə önə çəkmişlər və maraqlı ideyalar irəli sürmüşlər. Eyni zamanda bəziləri isə didaktika ilə bağlı deməli sırf didaktik məzmunda əsərlər yazır. Məsələn, Bəhmənyarın Əl Təhsil, Nəsrəddin Tusinin biliklərinin mənimsəlməsinin əsasları,
Eyni zamanda Xətainin didaktik məsnəvləri bu qəbildən olan deməli, əsərlərdir. 19-cu əsrin axırları, 20-ci əsrin əvvəllərində deməli, didaktikanın inkişafında Abbas Qulağa Başçıxanovun, Mirzə Fətəli Axundovun, Seyid Əlim Şirvaninin, Həsən bəy Zərdabinin, Məhəmməd Tağıl Sidqinin, Cəlil Məmmədquluzadənin adlarını çəkmək olar. Onlar da milli məktəblərin inkişafı, mütərəqqi metodların tətbiqi, ana dili təlimi, yeni əlifbarundan mübarizə. Yəni 19-cu əsrdə bütün bu pedagoji fikir nümayəndələrinin ideyalarında üç basıcı amil var idi. Onlardan birinci, deməli, təlimin deməli, ana dilində aparılması, eyni zamanda əlifba uğrundan mübarizə, eyni zamanda qadın təhsil məsələləri. Bunların ideyalarından basıcı amillərdən birini tuturdu. Sonraki didaktik fikrin formalaşmasında deməli, çağdaş Azərbaycan pedagogları bunu belə də adlandırmaq olar. Mehdi Meysadənin, Mərdən Muradxanovu, Bəşir Əhmədovu, Əhməd Seydovu, Nəlihdər Həşimovun, Əjdər Ağayevin deməli, adlarını çəkmək olar. Bunlar Azərbaycan pedagogikasına, Azərbaycan didaktikasına çox qiymətli deməli, fikirlər, didaktika ilə bağlı çox qiymətli fikirlər irəli sürmüşlər. Yəni bunlar deməli mütərəqqisi deməli didaktikanın inkişafında əvəzsiz rol oynamışdır. Mehdi Meysadənin deməli bilirsiniz ki, uzun müddət Azərbaycan təhsilinə rəhbərlik eləyib, 25 ilə yaxın Azərbaycan təhsil naziri işləyib. Mərdən Muradxanov ilk dəfə Azərbaycanda pedagogika kitabının müəllifi olub, 64-cü ildə deməli pedagogika kitabını ilk dəfə deməli Mərdən Muradxanov işləyir və hətta mən dərdim ki, hətta Mərdən Muradxanov mənim müəllimim olub. Ali məktəbdə bizə pedagogika dərslərini deməli tədris edirdi. Sonrakı dövrlərdə pedagogika tarixi sahəsində, sonra Əleydər Həşimovun deməli Azərbaycan xalq pedagogikası sahəsində ən görkəmli tədqiqat aparan alimlərdən biridir və son dövrdə deməli bu sahədə Əjdər Ağayevin deməli xidmətlərini də qeyd eləmək. Yəni bunların hər birinin ayrılıqda pedagogika dərs kitabları var. Eyni zamanda deməli Əjdər Ağayevin son dövrdə ənənəvi təhsillə bağlı, sonra müasir təhsillə bağlı yazdırdığı deməli yazdığı kitablar deməli didaktikanın inkişafında əvəzsiz rol oynamışdır. Sonra bilirsiniz ki, təlim prosesi zamanı uşaqlar biliksizlikdən bilikliyə doğru gedir. Deməli təlim prosesi deməli inkişaf etdikcə təlimin özü də artıq inkişaf eləyir və təlim prosesi deməli müəyyən metodoloji əsasına söykənir. Onlar nədən ibarət edir? Bu proses, yəni təlim didaktikanın metodoloji əsasını, təlim prosesinin metodoloji əsasını idrak nəzəriyyəsi təşkil eləyir. Vaxtilə deməli bunu deməli Leninin adından adlandırırlar. Sonrakı dövrlərdə deməli qeyd olundu ki, deməli bu biraz üzərində artıq müəyyən işləmələr aparıldı və deməli idrak nəzəriyyəsi bu şəkildə deməli öz əksini tapdı. Deməli bu idrak nəzəriyyəsi 3 mərhələdən ibarətdir. Birinci deməli canlı seyirdir, canlı seyir mərhələsidir. İkinci mücərrəd təfəkkürdür. Üçüncüsü isə təcrübədir. Və idrak nəzəriyyəsinin mahiyyəti bundan ibarətdir ki, yəni onun düsturu belədir ki, canlı seyirdən mücərrəd təfəkkürə, oradan isə praktikaya, həqiqəti dərk etməyin dialektik yolu belədir. Ona görə də bütün elmi kəşflər, bütün yeniliklər idrak nəzəriyyəsinə söykənir. İdrak nəzəriyyəsinə söykənir. Çünki biz hər hansı bir elmi kəşfi, deməli, yeniliyi biz irəli sürürüksə, birinci o canlı seyirdən başlanır, yəni duyğulardan başlanır. Sonra deməli, əldə etdiyimiz məsələləri biz deməli, dərk edirik, təfəkkürümüzü sürgəcdən keçiririk, sonra isə onu praktikaya tətbiq edirik. Əgər o praktikada həllini tapırsa, biz deməli, qarşımıza qoyduğumuz məqsədə nail ola bilərik. Vaxtı ilə bilirsiniz ki, şagirdlər 6 yaşlı məktəbə gedirdilər, sonra müəyyən eksperiment apardılar, bu nəzəriyyə söykənərək deməli, onun sistemi hazırlandı. Deməli, o müşahidələr aparıldı məktəblərdə, Respublikanın bir neçə məktəbində bu istiqamətdə işlər aparıldı, müəllimlər hazırlandı, təhsil məzmunu ilə bağlı dərsliklər, proqramlar və s. çap olundu. Sonra isə onun artıq, deməli, biz təfəkkürümüzü sürgəcdən keçirəndən sonra onu praktikaya tətbiq etdirdi. Oradan da
biz belə qərarə gəldik ki, doğrudan uşaqlar artıq deməli 7 yaşdan yox, 6 yaşdan təlimə başlaya bilərlər. Yəni bütün elmi kəşflərin, yeniliklərin hamısı deməli bu nəzəriyyə sökənir. Bu nəzəriyyədə idrak nəzəriyyəsi adlanır. Sonra deməli təlim prosesini bilirsiniz ki, ünsürləri var. Təlim prosesi bayaq dedik ki, o idrak nəzəriyyəsi, deməli idrak nəzəriyyəsi, yəni təlimin idrak yolu, canlı müşahidə, mücərrəd təfəkkür, praktika, bir də var təlim yolu. Təlim yolu isə 4 ünsürdən ibarətdir: qavrama, anlama, möhkəmlətmə və tətbiq etmə. Deməli, birinci hər şey qavramadan başlayır, çünki şagirdlər bu zamanları təlim prosesində yeni fakt və hadisələr haqqında məlumat əldə edirlər. İkinci, deməli, anlamadır. İdrak nəzəriyyəsinə uyğun olaraq qavranılan biliklərin mücərrəd təfəkkürə ötürülür, orada səhvçürük edilir və müəyyən qənaətə gəlinir. Möhkəmlətmə mərhələsində, deməli, bu biliyin hafizədə uzun müddət sağlanmasını təmin edir və tətbiq etmək isə nəzəri biliyin çalışmalara tətbiq etmək bacarının aşılanmasıdır. Əgər şagird əldə elədiyi materialı, nəzəri biliyi çalışmalara tətbiq etməyi bacarırsa, deməli artıq biz qarşımıza qoyduğun məqsədə nail ola bilərik. Və bütün bunların deməli əsasında isə bilirsiniz ki, motivlər dayanır, maraqlar dayanır. Motiv nədir? Motiv latın sözdür, hərəkətə gəlmək deməli mənasında işlənir. Motiv insanı fəaliyyətə təhrik edən qüvvədir. Burada deməli iki cür motivi qeyd eləmək olar: daxili motiv, bir də xarici motiv. Daxili motiv deyəndə biz şagirdin özünün biliyi, həvəsini və idrak marağının olmasını nəzərdə tuturuq. Əgər şagirdin deməli özünün biliyə, həvəsə deməli marağı yoxdursa, biz heç vaxt istənilən nəticəni ala bilməyəcəyik. Ona görə də bu daxili motivlərdir. İkinci isə xarici motivdir. Bilavəsə müəllimlə bağlı motivlərdir. Ona görə də müəllim deməli öyrədənin, yəni şagirdi həvəsləndirməlidir, onu hərəkətə gətirməlidir. Onu psixoloji cəhətdən deməli məlumatlandırmalıdır, eyni zamanda öyrənməyə təhrik etməsidir. Bax, bunlar, yəni şagird oxumağa mənəvi tələbat olmalıdır. Əgər mənəvi tələbat yoxdursa şagirdin öyrənməsi üçün, biz qarşımıza qoyduğumuz məqsədə heç vaxtı nail ola bilməyəcəyik. Sonra bilirsiniz ki, deməli təlim prosesinin biz mahiyyəti haqqında keçən dəfə məlumat əldə elədik. Bildik ki, təlim deyəndə biz deməli müəllim və şagirdlərin qarşılıqlı fəaliyyət prosesində şagirdlərin bilik bacarıq vərdişlərə gələnməsini nəzərdə tuturuq. Təlim 3 funksiyanı yerinə yetirir. Bunlardan birincisi birincisi öyrətmək funksiyasıdır, yəni təhsil öyrədici funksiyadır. İkinci tərbiyə etmək funksiyasıdır. Üçüncü isə inkişaf etdirici funksiyadır. Deməli, öyrədici funksiya odur ki, təlim prosesində şagirdlər bilik bacarıq vərdişlərə gələnirlər. Deməli, tərbiyə etmək funksiyası odur ki, şagirdlər bilik bacarıq vərdişlərlə bərabər onlarda müsbət əxlaqi keyfiyyətlər formalaşır. Uşaqlar, yəni tərbiyə olunurlar. Yəni, bu da mövzunun xarakterinə bağlıdır. Yəni, mövzunun xarakteri hansı tərbiyəyə xidmət edirsə, müəllim o istiqamətdə tərbiyə iş aparmalıdır. Üçüncü istiqamət isə inkişaf etdirici funksiyadır. İnkişaf etdirici funksiyada məqsəd şagirdlərin idrak proseslərini, psixi proseslərini, onların itkini və təfəkkürünü inkişaf etdirməkdən ibarətdir. Yəni bunlar eyni zamanda təlimin vəzifələridir, təlimin funksiyalarıdır. Hər bir müəllim dərs prosesində, təlim prosesində mütləq bunları nəzərə almalıdır. Əgər biz təkcə öyrədici funksiyanı yerinə yetiririksə və yaxud tərbiyəci funksiyanı yerinə yetiririksə, onda biz qarşımıza qoyduğumuz məqsədə heç vaxt nail ola bilməyəcəyik. Ona görə də deməli öyrədici funksiya, təsirləndirici funksiya, həm də inkişaf etdirici funksiya vəhdətdə həyata keçirilməlidir. Müəllim dərs hazırlaşanda da, eyni zamanda dərsin planını hazırlayanda da mütləq bu funksiyalara yerinə yetirməlidir. Əgər biz bunların da birini riayət eləmiriksə, onda o təlim prosesini, pedagoji prosesi biz tam hesab eləyə deməli bilmərik. Deməli, bayaq biz təlim haqqında məlumat verdik. Yəni təlim prosesinin 3 tipi özünü göstərir: doqmatik təlimdir, izahlı illüstrativ təlimdir, bir də müasir təlimdir. Doqmatik təlim nədir? Doqmatik təlim bilirsiniz ki, orta əsrlərdə mövcud olan bir təlim idi. Burada əzbərçiliyə əsaslanırdı, mexaniki yadda saxlamaya əsaslanırdı.
İkinci izahlı illüstratif təlimdir. Burada isə hafizə və təfəkkürə əsaslanırdır. 19-cu əsrin axırlarında yaranmışdır. Və nəhayət bugünkü müasir təlimdir. Müasir təlim isə demək olar ki, sırf uşaqların idrakinin müstəqilliyinə, onların yaradıcı şuurlu və yaradıcı fəaliyyətinə əsaslanır. Bu günləri biz fəal təlim metodlarından geniş istifadə edirik. Bugün biz interaktiv təlim metodlarından istifadə edirik. Biz artıq hafizə məktəbindən uzaqlaşıb təfəkkür məktəbinə daxil olmuşuq. Bugün başta məqsəd uşağın təfəkkürünü, yaradıcılıq qabiliyyətlərini inkişaf etdirməkdir. Onlar çalışmaq lazımdır ki, onlar dərsdə induksiya, deduksiya, təhlil, tərkib, analiz, sintez əməliyyatlarına qoşulsunlar. İndi dərsdə müasir təlimin artıq mərhələləri tamamilə başqadır. Biz ənənəvi təlimin düzdür mərhələlərinə biz bəzən söykənirik, ondan qidalanırıq. Amma müasir bu saat dərsin quruluşu tamamilə yeni bir mahiyyət verir, bir məzmun kəsb edir ki, o da 7 mərhələdən ibarətdir. İndi gələcək dərslərimizdə biz dərsin quruluşunu keçəndə, təlimin təşkili formalarını keçəndə, dərsin mərhələlərini keçəndə biz bu mərhələlər haqqında geniş məlumat əldə edəcəyik. Bayaq dediyim kimi, yəni təlimin əsas vəzifəsi bu üç bayaq qeyd elədiyimiz kimi öyrədici, tərbiyəci və inkişaf etdirici vəzifələrdən ibarətdir. Biz bunun haqqında əlbəttə ətraflı məlumat verdik. Yəni didaktika ümumiyyətlə götürəndə didaktika pedagoqanın ən geniş bir sahəsini əhatə eləyir və pedagoqanın ən mühüm problemlərindən biri də bugün didaktikadır. Yəni didaktika təlim və təhsil prosesini əhatə eləyir. Hər bir müəllim didaktik problemləri haqqında geniş məlumata malik olmalıdır. Siz gələcək fəaliyyətinizdə təlim məsələlərini, təhsil məsələlərini həyata keçirəndə mütləq didaktikanın bu məsələlərinə, bu problemlərinizə diqqəti artırmalısınız. Ona görə də gələcək fəaliyyətimizdə biz, yəni didaktika ilə bağlı bundan sonraki mövzuları biz keçəndə artıq təlimin prinsiplərinin keçişi, artıq təlimin metodlarının keçişi, artıq təlimin təşkili formaları haqqında biz məlumat əldə edəcəyik. Bax, bütün bu məsələləri öyrənir didaktika. Biz gələcək dərslərimizdə bu məsələlər ətrafında sizə geniş məlumat verəcəyik. Diqqətinizə görə sağ olun, təşəkkür edirəm.